Prezident Heydər Əliyev zaman zaman aşıq sənətinin ənələrini davam etdirilməsi və zənginləşdirilməsi barəsində bir neçə sərəncam və fərmanlar vermişdi. Onlardan biri də 05 iyul 2003-cü il tarixində aşıq yaradıcılığının görkəmli nümayəndəsi, əməkdar incisənət xadimi Aşıq Şəmşirin 110 illik yubileyinin kesilməsi haqqında sərəncamıdır. Ulu öndər öz sərəncamında qədim köklərə malik olan Azərbaycan aşıq sənəti ənənələrinin davam etdirilməsi və zənginləşdirilməsində Aşıq Şəmşirin böyük əməyi olduğunu vurğulamışdı. Sərəncama uyğun olaraq ölkə miqyasında Aşıq Şəmşirin 110 illik yubileyi təntənli şəkildə keçirilmişdi. Cənab Prezident İlham Əliyev hər zaman mədəniyyətimizə, incə sənətimizə xüsusi diqqət ayırmışdı. Belə ki, 12 aprel 2018-ci il tarixdə sərəncam verərək Azərbaycan aşıq yaradıcılığının böyük nümayəndəsi, Respublikanın əməkdar incəsənət xadimi Aşıq Şəmşirin anadan olmasının 125 illiyinin təntənəli sürətdə keçirilməsi haqqında tapşırıqlar verilmişdir. Bu sərəncama uyğun olaraq Respublikanın bir çox şəhər və rayonlarında, o cümlədən Qazaxda mədəni kütləvi tədbirlər keçirilmişdir. Qazaxda Aşıq Şəmşirin və Aşıq Ələskərin xatirəsinə uzaldılmış büstlərin açılış mərasimi keçirilmişdir. 20-ci əsr Azərbaycan aşıq poeziyasının ən tanınmış və məşhur simalarından biri Aşıq Şəmşirdir. Əgər 16-cı əsrdə Dirili Qurbani, 17-ci əsrdə Tufarqanlı Abbas, 17-18-ci əsrlərdə Xəstə Qasım, 18-ci əsrdə Abdal Qulablı Vali, 19-cu əsrdə Aşıq Ələskər aşıq poeziya sənətinin zirvəsində dayanırdılarsa, 20-ci əsrdə isə Aşıq Şəmşir bu zirvəni fəth etmişdi. Hər şeydən əvvəl Aşıq Şəmşir dövrünün azman sənətkarı, hər zaman Aşıq Ələskərlə bir olan, yanaşı duran atası Ağdabanlı Qurbanıdan dərs almışdı. O hələ beşikdə ikən Ağdabanlı Qurbanın sazının sözünün səsi ilə yatıb oyanmışdı. Aşıq Şəmşir yüksək poetik zövqə malik olan Səməd Vurğunun geniş mədəni ictimaiyyəti üçün kəşfi olduğu kimi eyni zamanda onun canlı xalq yaradıcılığı ilə ünsiyyətdə olan ehtiyacının, təşnəsinin ödənildiyi, qidalandığı coşqun bulaq idi. Səməd Vurğun məhz xalq sənətkarları arasında Qurbani kimi, Miskin Abdal kimi azman bir sənətkar axtarırdı. Aşıq Şəmşirin bir qoşmasını dinləməklə sanki Səməd axtardığını tapdı. 1955-ci ildə milli ruhlu poeziyamızın iki ən böyük nümayəndəsi Dədə Şəmşirin xalq şairimiz, ölməz sənətkar Səməd Vurğunla Kəlbəcərdə görüşləri olmuşdu. Səməd Vurğun Aşıq Şəmşirin göz açıb dünyaya baxdığı dağları, bulaqları bir bənd şeiri ilə bir tabroya gətirdi. Göz önündə canlandırdı. Aşıq Şəmşir dəli dağdan keçəndə kəklilik daşlardan xəbər al məni. Ceyran bulağından qızlar içəndə saz tutub, söz qoşub, yada sal məni. Aşıq Şəmşir cavabında qoşqarla yanaşıb duran başın var. Bizim el tanıyır, uca dağ səni. Yanır yolumuzda sənət çırağın, bilirik şehirdə bir mayaq səni. Alimlərimizin Aşıq Şəmşirlə Səməd Vurğunun görüşünü bədi düşüncə tariximiz üçün çox böyük hadisə kimi təhlil edərək yazır. Hər şeydən əvvəl bu görüş Aşıq Şəmşiri vətənimizin paytaxtına, elm sənət aləminə yaxşı tanıtdı. Dəyişmə zamanı söylənilən şeirlər Aşıq Şəmşirin və Səməd Vurğunun kəşf olunmamış çox qiymətli yaradıcılıq xüsusiyyətlərini üzə çıxartdı və Respublikamızın elm və sənət aləminə göstərdi. Aşıq Şəmşir xalq şairimiz Səməd Vurğunla görüşündən sonra bir şair kimi, bir söz ustası kimi daha da şöhrətlənmişdi. Bu yerdə Osman Sərvəlinin daha Aşıq Şəmşir üzərində olan zəhmətini unutmaq olmaz. Aşıq Şəmşirin şeirlərinin kitabı kimi çap olunmasında da geniş oxucu kütləsi qazanmasında onun böyük rolu olmuşdu. Təkcə aşıqlar şairlər deyil, bütövlükdə xalqımız Aşıq Şəmşiri sevir və onun adı gələndə böyük qürur hissi keçirir. Hörmətli tədbir iştirakçıları, əziz qazaxlılar, doğma kəlbəcərlilər, bu yaxınlarda Dədə Şəmşir ocağında böyük bir itki oldu. Qəmbər müəllim dünyasını dəyişdi. Onun qəbri nurla dolsun. Qəmbər müəllim Qazaxı da ziyarət etmişdi. Hər zaman bir ifadə işlədi. Qazax dəyərli yerdir. Qazax ziyalılar məkanıdır. Qəmbər müəllim özü də ziyalı idi. Özü də şair təbiətli insan idi. Hər zaman qəlbi elinlə, obeylə döyünürdü. Və şükürlər olsun ki, Allah ona ömür verdi. İşğal altında olan Kəlbəcərimiz işğaldan azad olandan sonra Kəlbəcər ziyarət etdi. Mən dəvətimizi qəbul etdiyib gəldiyinizə görə hər bir şəxsə öz təşəkkürümü bildirəm.
Bu gün Aşıq Şəmişirin və Səməd Vurğunun xatirəsində həsr olunan bu konferansın çox ciddi bir mövzusu var. Bu elə bir mövzudur ki, bugünkü ədəbiyyatşünaslıq və folklorşünaslıq elmi dünya miqyasında bununla məşğuldur. Bugün dünya folklorşünaslığının böyük həvəslə öyrəndiyi şifahi sənət doğrudan mı şifahi şəkildə yaranır? Bunlar ispat elədilər, Yugoslaviyada tədqiqatlar apardılar və ispat elədilər ki, şifahi sənət həqiqətən şifahi şəkildə yaranır. Və Səməd Vurğunun kəşf elədiyi Aşıq Şəmşir yazılı şəkildə şeirlər yazmasına baxmayaraq, həm də şifahi şəkildə sənət yaradan sənətkardır. Yəni, saz ifasılığının müşahidəti altında bədahətən məclisdə şeir deyən sənətkardır. Dastan yaradan sənətkardır və hər hansı bir qoşmasının arxasında dastana cığır açan sənətkardır. Baxın Aşıq Şəmşir haqqında xatirələr, Aşıq Şəmşirin özünün dediklərinə. Hər hansı bir qoşmanın gəraylının aşıq üçün hansı şəraitdə, hansı əhvalat kontekstində yaranmağının çox böyük əhəmiyyəti var. Və buradan dastana yol gedir. Və dastan danışmayan, dastan ifa eləməyən aşıq, klassik aşıq sayılmır. Aşıq Şəmşir bizim Sovet dövründə 20-ci əsrin aşıq sənətinin ən böyük nümayəndələrindən birincilərdən birincisidir. Yəni belə demək olar ki, klassik aşıq sənətinin son nümayəndəsi Aşıq Şəmşirdir. Aşıq Şəmşir klassik aşıq sənəti ilə çağdaş aşıq sənətinin arasında mənəvi körpüdür. Və tali ilə gətirib ki, bizim yeganə aşıq sənətkarımızdır ki, onun 70-dən çox havasını, havacatını özünün ifasında vaxtı ilə Əminə xanım Eldarova yazıya alıb, lentə alıb və Avropada o bərpa olunub, indi Şəmşir ocağında hiss olunub, qorunur. Bu nadir bir xəzinədir. Və mən Səməd Vurğundan danışmaq istəyirəm. Səməd Vurğun Sovet dövründə Azərbaycan ədəbiyyatının səsini dünyaya çatdıran sənətkarımızdır. Səməd Vurğun Azərbaycan Sovet ədəbiyyatı dövründə yeganə bizim sənətkarımızdır ki, öz sağlığında ədəbi məktəb yaradıb. Nazim Hikmətin Səməd Vurğunun ölümü münasibətindən bir teleqramı var. Deyir ki, bizim dillərimiz yaşadıqca, bizim dillərimiz deyəndə türk dillərini deyir. Səməd Vurğun əbədi yaşayacaq. Və Səməd Vurğun o dilin böyük ustasıdır. Yəni dil ədəbiyyatın materialıdır və Aşıq Şəmşir sənəti, Aşıq Ələsgər sənəti, əvvəlki sənətkarların da yazılı ədəbiyyata ötürdüyü ilk ən böyük informasiyalardan biri bədii dil informasiyasıdır. Siz baxın, bizim ədəbiyyatımızın bütün dövrlərində, mərhələlərində ən böyük çətinliklərimizdən biri ərəb-fars tərkibləri ilə mübarizə olub. Səməd Vurğun bizi hara yönəltdi dil mücadiləsi aparanda? Yenə də aşıq ədəbiyyatına, yenə də şifahi sənətə, Aşıq Şəmşir, Aşıq Ələsgər sənətinə. Bugün Səməd Vurğunla Aşıq Şəmşirinin həm sənət ünsiyyətinə, həm şəxsi ünsiyyətinə həsr olunan, onların xatirəsində həsr olunan və aşıq sənəti yazılı ədəbiyyat probleminə həsr olunan bir konfransdır. Hamınıza uğurlar arzulayıram, təşəkkür edirəm. Sağ olun, var olun. Aşıq sənəti yazılı ədəbiyyat bildiyimiz kimi millətin milli varlığının komponent ünsürləridir. Xalqın milli varlığını onun dahiləri zirvədə olanlar yaradır, öz çiyinlərində daşıyır, gələcək nəsillərə ötürür. Buna görə də xalq öz dahilərini daim diqqətdə saxlayır. Bunlar xalqın həyatında, qəlbində, zehnində, düşüncəsində daim yaşayır. Qeyd etmək istəyirəm ki, bu şəxsiyyətlər həm xalqın yaddaşında yaşamaqla, həm də dövlət tərəfindən daim diqqətdə olur. Onların yaradıcılığı tədqiq olunur. Hamı üçün, bütün geniş oxucu kütləsi üçün əlçatan səviyyəyə gətirilir. Dünya miqyasında təbliğ edilir. Çox sağ olun diqqətinizə görə, minnətdarım.
belə gördüm, xəyalım çaşdı. Mənim saqqalımın çal vədəsində qəlbimə dəydiyin yadıma düşdü. Dedim mi könlümü al vədəsində. Güvənimin əlində var olan vaxtı, açılıb baxcanda var olan vaxtı, qoynunda xəstiyə nar olan vaxtı, qıymadın bir azca bol vədəsində. Kəlbəcərliyim. Mənim laylamı sazla çalıblar. Başımın üstündə sazın ruhu nəfəsi olub. Və Qazaq da belədir. Aşıqlıq sənəti əslində sinkretik sənətdir. Burada bir neçə sahə, incəsənətin bir neçə sahəsi bir müstəvidə birləşir. Və təbii ki, Azərbaycan mənəviyyatının inkişafında, yüksəlişində aşıq ədəbiyyatının misilsiz bir önəmi vardır. Dədə Qorqud'dan Dədə Şəmsirə qədər böyük bir aşıqlar silsiləsinin içində ustadlıq səviyyəsinə qalxan sənətkarlarımız var ki, diqqətinizi onlara yönəldirəm. Deyək ki, Qurbanidən başlayır Qurbani, Xəstə Qasım, Abbas Tufarqanlı, Aşıq Ali, Aşıq Ələsgər və nəhayət gəlir bu klasik aşıq ustadlar məktəbinin sonuncu nümayəndəsi Dədə Şəmşir. Dədə Şəmşir son dərəcə gözəl, qeyri-adi çalğıya malik, gözəl dastan təhkiyəsi olan, dastan söyləmə istedadı olan, yəni bizim o düşündüyümüz o klasik aşıq məktəbindən ki danışırıq, Dədə Şəmşirdə onun bütün parametrləri var idi. Səməd Vurğunun 1955-ci ildə dünyasını dəyişməzdən bir il öncə bizim isti su yaylağına gəlməyi, və orada Dədə Şəmşiri tapmağı, əslində bu tapıntı, bunu etiraf eləmək lazımdır ki, bu kəşf Səməd Vurğuna aiddir. Aşıq Şəmşirin ədəbi mühitdə üzə çıxmağında çox böyük, deməli, ən çox da mən deyərdim, Allah hər birinə rəhmət eləsin, Osman Sarıvəlli, Səməd Vurğun Osman Sarıvəlliyə də xüsusi tapşırmışdı ki, bəs Aşıq Şəmşir Bakıya gələrkən onun kitablarının nəşrinə, mətbuatda çap olunmağına xüsusi yanaşın. Hətta Osman Sarıvəlli şair ürəkli aşıq, aşıq ürəkli şair adlı Dədə Şəmşir haqqında bir monoqrafiyada yazıb. İnsanın bir mühiti var, onu çevrələyən bir mühit var. Elə bir mühitdə yaşamışdı ki, onun nəsil şəcərəsini araşdıranda gedib Miskin Abdala, böyük sufi şair Miskin Abdala qədər gedir, çıxır onun ulu babası və atası Ağdabanlı el şairi və aşıq Ağdabanlı Qurban. Ağdabanlı Qurban zamanında siz bilirsiniz müxtəlif o zamanlar məclisi şuara, divan-ı hikmət, müxtəlif şeir məclisləri var idi ki, o zaman ayrı-ayrı qruplarda ədəbi şəxsiyyətlər belə məclislərdə gəlib özünü tapırdı, özünü tanıyırdı, bir-biri tanıyırdı. Yəni bir çevrədə bunlar birləşə bilirdilər, bir ədəbi mühit yaranırdı. Ağdabanlı Qurbanın o dövrdə yaratdığı Qurban Bulağı adlı ədəbi məclisə Aşıq Ələsgər, Aşıq Bəsti, Növrə Simvan və s. Göyçədən gəlib ayda bir dəfə, iki dəfə bu dərnəkdə, bu məclisdə iştirak eləyərmişlər. Və belə bir ailədə, belə bir kökdən gələn bir şəcərə içində bir abu havada böyümək, yəni rişələnmək özü yeni bir mühit yaratdı və Dədə Şəmşirin yaratdığı mühit Kəlbəcərdə təkcə saz mühiti yox, həm də söz mühitiydi. Bir müstəvidə iki tərəf göründü, saz şairləri və bir də yazılı ədəbiyyata bağlı el şairləri. Əslində bu el şairlərinin də bu cür, yəni
yaradıcılığının bu səviyyə gəlməyində Aşıq Şəmşir ocağının bu ədəbi mühitə son dərəcə böyük təsir oldu. Və bu gün də indi elmi konfransa mən uğur diləyirəm. Allah can sağlığı versin, hamınızı alqışlayıram. Dədə Şəmşir Səməd Uğundan 8 yaş böyük olur. Səməd Uğunun 49 yaş olanda, bunlar görüşəndə 49 yaş olub, Dədə Şəmşirin 62 yaş olub. Yəni bu adamlar necə bu kəşf demək olar. Eyni zamanda bu Dədə Şəmşirin də həyatında Allahın bir bəxşi olub ki, Səməd Uğun gedib ora, orada tanış olublar, orada onun haqqında məlumatı var imiş. Yəni bu da bir taleyin qismətidir və Şəmşir babamızı da daha da üzə çıxıb, Səməd Uğun, Allah rəhmət eləsin, Qazaq müəllimlə seminariyasını bitirirdi. O seminariyanın bitirənlərin hamısı bütün Azərbaycana yayılıblar. Bayaq mən orada deyirəm ki, Əli bəyə deyirəm, qonağımıza Türkiyədən gələn, deyirəm, Səməd Uğunla Dədə Şəmkənin şəkillərini göstərirəm. Deyirəm ki, Səməd Uğun neçə yaş verirsən? Deyir, 75-80 yaş verirəm. Bəli, amma Səməd Uğun onda 49 yaşı var idi. Bəli. Həqiqətdə elədir. Çünki Səməd Uğun elə bir qarışıq dövrdə yaşayıb, repressiyalar dövründə yaşayıb. Yəni, o insan amma həyatını verib. Hər yerdə də Qazağın adını həməşə uca tutubdur. Allah qismət eləsin, gələn il 130 illiklə bağlı konferans keçirdəndə biz ictimai birlik olaraq biz də sizə qoşulacağıq inşallah. Və bu daha da geniş olacaq, daha da ətraflı olacaq. Konferansımıza uğurlar arzulayıram. Hamınıza can sağlığı arzulayıram. Sağ olun. Bu konferans, demək Səməd Vurğun və Aşıq Şəmşir xatirəsinə həsr edilmiş Aşıq sənəti və yazılı ədəbiyyat mövzusunda elmi konferansdır. Bizə məktəbdə bir şey öyrədirdilər ədəbiyyat dərsində ki, şifahi xalq ədəbiyyatı. Məktəbdə bizə öyrədirdilər ki, Molla Pənah Vaqifin bütün yazdıqlarını o zaman yandırıblar. Və əgər şifahi xalq ədəbiyyatı olmasaydı, Molla Pənah Vaqifin yaradıcılığı bizə gəlib çata bilməzdi. Şifahi ədəbiyyatın ən böyük nümunələrindən biri də aşıq sənətidir. Dildən dilə ötürülür, dastanlar deyilir və aşıq sənətində, aşıq havasında, dastanlarda müəyyən dərəcədə təbii ki, düşündürücü məqamlar var, amma aşıq sənəti həmişə mübarizəyə çağırır. Xalqın içindən gələn bu bir ruhun da göstəricisi bizim 44 günlük ikinci Qarabağ savaşındakı qələbəmizdir. Mən konferans iştirakçılarına uğurlar diləyirəm. Sağ olun, təşəkkür edirəm. Aşıq Şəmşir Mədəniyyət Ocağının sədri, Kəlbəcərin dəyərli ziyalısı, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri, dəyərli ziyalı Cavuş Qurbanovun adından Qazax rayon İcra Hikmətinin başçısı Rəcəb müəllimi, Azərbaycan Folklorunusunun direktoru Akademik Muxtar müəllimi, bizim dəyərli qonaqlarımızı, dəyərli halk rəssamımız Ağalı müəllimi, Qazax Ziyalılar Cəmiyyətinin, Xeyriyyə Cəmiyyətinin İlham müəllimi, bütün gələn qonaqları, Türkiyədən gələn qonaqları, Ərzincan Universitetinin dəyərli ziyalısı Profesoru Əli Qafqaziyanı və bütün Qazax ictimaiyyətini salamlayıram. Həm Kəlbəcər ictimaiyyət adından salamlayıram. Və bugün sizə öz təşəkkürümüzü bildirir ki, Kəlbəcərə, Kəlbəcər cəmaatına, Kəlbəcər ziyalısına, ictimaiyyətinə belə bir isti qucaq, isti münasibət göstərdiniz. Bir daha hər birinizə öz dərin hörmət və ehtiramımızı bildiririk. Təşəkkür edirəm. Doğrudan da Qazaxdan Azərbaycanımızın dəyərli ziyalıları, həm elm adamları, həm mədəniyyət xadimləri yetişir. Və Qazaq cəmaatının, Qazaq ictimaiyyətinin Kəlbəcərə ən böyük biz xüsusi doğmalıq ondan ibarət ki, Azərbaycanın böyük ustad şairi, xalq şairimiz Səməd Vurğunla Dədə Şəmşirin görüşü. Doğrudan da Azərbaycan aşıq sənətinin cəhunda Dədə Şəmşirin zirvələrə yüksəlməsində Səməd Vurğunun əməyini heç vaxt itirmək olmaz. Çünki onun Kəlbəcərə gəlməyi, həm Səməd Vurğunun o vaxtki nüfuzu, həm Azərbaycanın xalq şairi kimi Kəlbəcər torpağını ziyarət, həm də ustad sənətkar Dədə Şəmşirin görüşüb və onun parlamasında bir işıq yolu olmasında Səməd Vurğunun böyük rol olubdur. Dədə Şəmşir o vaxt
dəfələrlə də özü Qazaxda olubdur. Həm Səbah Vurğunla görüşüb, həm Osman Sərbəlli ilə, həm İsmail Şıxlı ilə, böyük qalşar ziyalılarımızla, Qazaq ziyalılarının mütəmadi əlaqələrdə olubdur. Bayaq Qəmbər müəllim haqqında Rəcəb müəllim dedi, Allah rəhmət eləsin, Qəmbər müəllim Aşı Şəmşir Mədanət Ocağı İctimai Birliyinə bir 10 il rəhbərlik etdiyi dövrdə bu gəlib dəfələrlə görüşə gəlirdi və onun axırıncı dəfə Rəcəb müəllimlə görüşə gələndə onu xahiş elədi ki, məni Damcılı bulağa apar və Damcılı bulağa nəyə görə? Deyir, dədəm buraya şeir yazıbdır. Dəfələrlə gəlib Damcılı bulaqda olubdur. Dədə Şəmşir Damcılı bulağa şeir yazıb. Və Rəcəb müəllim onun bir ziyarətini gətirdi. Atasının qoyduğu həm Dədə Ələsgərə, həm Dədə Şəmşirə qoyduğu büstü ziyarət elədi. Və mən nəyə görə qururluyam ki, 2018-ci ildə cənab prezidentimiz Dədə Şəmşirin 125 illiyini qeyd edilməsi və Qazaq ictimaiyyəti, Qazaq cəmaatı Rəcəb müəllim başda olmaqla onu böyük təntənə ilə qeyd. Allah rəhmət eləsin, böyük akademik Teymur Bünyadov yaşının o yaşında, çağında həmən görüşdə iştirak elədi. Gəldi tədbirdə İlham müəllimin rəhbərinə gəldilər o tədbirdə iştirak və doğrudan da o ahıl yaşı idi 2018-ci ildə. Ruhu qarşısında baş əyirib gəldi, həm ziyarət elədi, həm abidəni. Çünki bu Qazaq cəmaatının, Qazaq ictimaiyyətinin mənəviyyata, şeirə, sənətə verdiyi dəyərdir, qiymətdir. Bu Qazaq və Kəlbəcər qardaş bir dövdür. Bunlar eyni soy kökə, eyni mənəviyyata, eyni mədəniyyətə malik. Çünki həmişə Qazaq, Kəlbəcər bir dost olublar, qardaş olublar, şeir, sənət ocağı olublar. Və Dədə Şəmşirin də ocağı bir müqəddəs ocağı olubdur. Dəfələrlə ulu öndərimiz onun sənətinə yüksək qiymətləri ilk dəfə onun əməkdar incəsənət xadimi adına, şərəf ordeni adına tərtib edibdir. Onun kitablarının çapı ilə bağlı xüsusi işlər görürdür və 2003-cü ildə onun haqqında böyük sərəncam verilir. Amma bir məsələni də qeyd edeyim ki, Qarabağ dərdi deyilən bir dərd Dədə Şəmşir ocağından da keçibdir. Bilirsiniz ki, əsrlər boyu Ermənistan xalqının Azərbaycana qarşı apardığı soyqırım cinayətləri Dədə Şəmşir ocağından da keçdi. 92-ci ilin fevral ayının 25-dən 26-na keçən gecə Xocalıda törədilən soyqırımın davamını ermənilər aprel ayının 7-dən 8-nə keçən gecə Dədə Şəmşirin öz kəndində keçirdilər. 33 nəfəri amansızca öldürdülər və diş sakinini amansız divan tutdular. Kənd tamamilə yandırılıb, məhv edilib. Dədə Şəmşirin və ustad onun atası Ağdabanlı şair qurbanın illər boyu yazdığı əl yazmaları yandırdılar. Bugünə şükürlər olsun ki, Müzəffər Ali Başkomandanımızın rəhbərliyi ilə Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa diləsin. Bir gün biz elə Qazaq Şəhidlər Xiyabanında göz ziyarət eləyirik, onların ruhları qarşısında baş əyirik. Xalq iqtidar birliyi bir yumruq ətrafında birləşərək torpaqlarımızı işğaldan azad etdi. Bütün bunlara görə möhtərəm prezidentimizə minnətdarıq. Və 28 il biz doğma torpaqlarımızdan məcbur köçdə dövlətin qayğısı ilə yaşadıq. Və 28 illik siz Qazaq cəmaatı Kəlbəcərlilərə öz isti qucağınızı açdınız, doğmalıq göstərdiniz. Və bugünə şükürlər olsun ki, Kəlbəcər azaddır. Kəlbəcərdə cənab prezidentimizin rəhbəri ilə böyük quruculuq işləri görülür, abadlıq işləri görülür. Aşı Şəmşir Mədanət Ocağı İctimai Birliyi də 10 il ərzində fəaliyyət göstərir. Yarandığı gündən ölkəmizin milli mənəvi dəyərlərinin təbliği ilə bağlı, aşı sənətinin təbliği ilə bağlı böyük işlər görür. Və UNESCO-da akreditasiyadan keçmiş bir qeyri-hökumət təşkilatıdır ki, biz də orada açıq sənətinin təbliği ilə bağlı ermənilərin əsrlər boyu milli mənəvi dəyərlərimizə qarşı apardığı soyqırım cinayətlərinin təbliği ilə bağlı işlər görürük. Mütəmadi fəaliyyət göstəririk, bugün də fəaliyyət davam etdiririk. Kəlbəcərin 80 mərhələsi var, Kəlbəcərin hər bir qarış torpağı, hər bir evi sizin isti ocağınızdır, isti evinizdir. Mən bir daha hər birinizə təşəkkür edirəm və ən böyük arzumuz odur ki, Qazaq ictimaiyyəti ilə Dədə Şəmşirin yurdunda, o Səməh Vurğunun Dədə Şəmşirin görüşü Ceyran bulağında bax belə görüşləri keçirək. Diqqətinizə görə minnətdarım. Sağ olun.
Ben Sayın Valimizin buyurduğu gibi ben Erzincan Üniversitesi'ni, Erzincan Binali Yıldırım Üniversitesi'ni temsilen geldim. Şöyle bir düşüncemiz var, onu da hemen arz edeyim. Bu programın, bu Azerbaycan Binali Yıldırım Üniversitesi ile Kazak Azerbaycan İşbirliği neticesinde yapılan bu programın muadilini, aynısını gelecek yıl Erzincan'da yapalım diyoruz. Aşık Şemşir'in 130. yılını şu ad altında, Aşık Şemşir adına Türk Dünyası Aşıklar Şöleni, bizim böyledir. Umum Türk dünyasından, Kazak, Kırgız, Özbek, İran, Turan'dan aşıklar ve ilim adamları getirerek yüksek seviyede yaparız. Aynen böyle, bura gibi. Benim bildirimin konusu, Samet Vurgun'un edebi irsinde milli ve manevi değerler. Sovyetler Birliği dönemi Azerbaycan şiirinin banilerinden olan Samet Vurgun, aynı zamanda yazar, mütercim ve mütefekkir olarak Azerbaycan edebiyatı tarihinde önemli bir yere sahiptir. İstiyorum ki Türkiye'den biz akademisyenler Samet Vurgun'a nasıl bakıyoruz? Ben onu arz edeceğim size. Devrin milli hassasiyetlerden uzak edebi eser yazma talebine rağmen o halkının özgün hasletlerini, milli meselelerini ve milli beklentilerini açık veya örtülü bir şekilde eserlerinde işlemeyi başarmıştır. O daima halkının vicdanının sesi olmuştur. Azerbaycan'ın kültüründe belki bazı dönüşümler, bazı değişiklikler olmuş olabilir ama özü baki kalmış yani. İşte buna da biz neye borçluyuz bu kültürü bu şekilde olmasına? Yok edilmemesine ya da tam anlamıyla istendik dönüşümü olumsuz anlamda sağlanamamasına çünkü kültür kimliktir. Biz Hoca Ahmet Yesevilere borçluyuz bir anlamda. İmam Maturidilere borçluyuz. Abdülkadir Meragilere borçluyuz. Onlar bu geleneği bize Türk dünyasına aktarmışlar. Biz de bu çalışmaları işte yaptığımız çalışmalarla günümüze taşıyarak genç nesillere aktarmaya çalışıyoruz. Ben açıkçası Kırşehir'den Neşet Ertaş, Muharrem Ertaş ustaların diyarından geldim malum. Ve ben açıkçası bu kentimizin, Kazak rayonunun sanki Azerbaycan'da bizim Kırşehir gibi bir özelliğe sahip olduğunu hissettim yani. Şimdi tabii Aşık Şemşir'in tarihi, yaşam hikayesi, siz bunları biliyorsunuz. Zaten biz yazdı alimler yazdılar. Dede Şemşir'in aşıklık yönü, bakın bunlar çok önemli. Şimdi ben Güzel Sanatlar Fakültesi'nde de beste yapan, bestekar olan tek hocayım. Allah'ın ilahi kapıyı çalıp aralamak gerekiyor beste yapmak için. Kompozisyon. Yani biz acaba bunu ne kadar başarabiliyoruz? Bakın bizim Türkistan medeniyetinde tasavvuf diye bir, değil mi? Bir alanımız var. Çok önemli tasavvuf. Ahmet Yesevi dedim. Bak büyük bir parantez açtım orada. İşte o ilk mutasavvuf, Türk mutasavvufu, değil mi? O gelenekten Hacı Bektaşi Veli, o gelenekten geliyor. Yunus Emre, daha isimlerini sayacağımız birçok hak aşığı. Bakın bunu şunun için söylüyorum. Şimdi Samet Vurgun'u hocam mesela o dini perspektifte, milli perspektifteki duruşunu çok güzel ifade etti yani. Çok müstefit oldu. İşte Aşık Şemşir de bütün bu yaşadığı dönem içerisindeki baskılara rağmen dini konulardaki hassasiyetinden taviz vermemiş. Ama şunu fark ettim ben bu araştırmayı yaparken, o dini içerikleri, şiirleri çok fazla ön plana çıkaramamış. İmdada çatandır sıdk ile çağır. Bakın Allah'ın yüceliğini bir şiirinde şu şekilde ifade ediyor. İmdada çatandır sıdk ile çağır. Kadir olan bir Allah'ı darıksma, darıksma, sıkılma. Rahimdir, Rahmandır, çok mehribandır. Ümit vardır, şahlar şahı, darıksma. Yani her başın derde düşende ona sığın, yalvar, değil mi o anlamda? Bakın yine şu eseri ben besteledim de. Elestüden beli dedim Kadir-i Sübhane men. Kani oldun nübüvvete yola ben, Erkan'a ben.
Alemleri halk eyleyen dost bildim Allah'ı ben. Sıdkı dilden sığınmışam bu bir kerem kâhane ben. Yani Aşık Şemşir'in tabii Ehl-i Beyt sevdalısı, Şii geleneğe bağlı bir efendim aşık olduğunu biliyoruz. Ben çok teşekkür ediyorum. Tabii birçok daha örnek var burada. Aşık Şemşir ile ilgili, onun Hazreti Peygamber Efendimiz ile ilgili, Kur'an ayetleri ile ilgili. Şimdi ben kısaca Hüzzam makamında iki eserimden bir tanesini kısaca seslendirmek isterim. An verdim ilahi öz hürmetine, yegane adına kerametine. Rahimsin işimi salma çetine, Ali Aba Mustafa'nın aşkına. Rahimsin işimi salma çetine, Ali Aba Mustafa'nın aşkına. 124.000 peygamber tamam, 70.000 melake, 12 imam. Bunların hatırına ey bari hüdam, sen şifa ver Şah-ı Merdan aşkına. Bunların hatırına ey bari hüdam, sen şifa ver Şah-ı Merdan'ın aşkına. Teşekkür ederim. Saygılarımı sunuyorum. Yeah.
sazla söz vəhdətdə olub həmişə. Yəni ikisi birlikdə bu sənətin inkişafına bir təkan veribdir. Və çox şadıyıq ki, bugünkü günümüzə qədər bu sənət öz axarınca inkişaf eləyərək davam eləməkdədir. Adətən belə olubdur da, saz söz biz birdir deyəndə, bir 100 il, 200 il bundan öncə yazma, oxumayağı bilməyən, qələmi olmayan çoxlu şairlərimiz olubdur. Bunları təbliğ eləmək üçün aşıqlıq vacib idi. Çünki məclislərdə aşıqlar bunların sözünü oxuyurdu ki, bunlar da tanınsın. Misal üçün, bizim Borçalıda məşhur el şairləri olubdur. Dünənə sahənə qədər onların kitabları çap olunmamışdı, amma indi onlardan artıq fəlsəfə üzrə müdafiə edənlər var. Şair Ağacan kimi, Təhlən Oruz kimi, şair Miskin Nəbi kimi böyük şairlərimizi ancaq aşıqlar tanıdıq cəmaata. Ona görə də saz, söz, yəni aşıq şairin həmişə biz bir-birindən ayrı təsəvvür eləyə bilmərik. Və bizim bugünkü konferansımızın da əsas mövzusu olan Dədə Şəmkirlən böyük şairimizin görüşü bir dastana çevrilibdir. Təkcə Səməd Vurğun yox, eləcə də Osman Sərbəlli də, bizim Hüseyin Arif də, sonraki dövrlərdə Məmməd Aslan da, İlyas Tapdıq da həmişə aşıqlarla bir yerdə olub, onları təbliğ eləməyə çalışıb. Bunların görüşləri kitablaşıqdır, türkcə belə deyirlər, yan kitablarda dastanlara çevrilibdir. Və bugün də biz çox şadıyıq ki, Dədə Şəmşir kimi bir böyük ustadın, böyük şairimizlə bir yerdə görüşü böyük bir elmi konferansa çevrilibdir. Və bu konferansda biz onları yad edirik və gələcəkdə də, yəni növbəti ildə bilirsiniz ki, Dədə Şəmşirin böyük yubileyi keçiriləcəkdir. Mən Dədə Şəmşirə rəhmət diləyirəm, böyük Səməd Xuna rəhmət diləyirəm və arzu edirəm ki, Gürcüstanda da, Borçalda da Dədə Şəmşirin yubileyi keçiriləcəkdir. Təşəkkür edirəm. Aşıq şeyində inəyənə kimi psixopatik obrazı yaranması haqqında heç bir belə deyərdim, yaxınlaşması yoxdur, heç bir yanaşma da yoxdur. Məsələn, mahiyyətim ondan ibarətdir ki, məsəl üçün, gerçək dünya hamadan ötəri biz cürə görsənir. Amma gerçək dünyaya qarşı vermək və onu insan təfəkküründən keçirib bədii qavraş şəklində dünyaya çatdırmaq danışıq leksikası deyil. Onu o şəkilə salmaq çox çətin bir şeydir və burada da insandan xüsusi yaradıcılıq tələb eləyir ortada. Mən şeirin nümunəsini deyəcəm ki, fikrimi sizə çatdıra bilim. Hafizin bir şeiri var, deyir ki, Hafizin dərdlərdi Şama deyin şərh eləsin. O bilir, odda necə yandı yazıq pərvanı. Səməd Vurğun yazıb, o ay dediyin göylərin şamı o qarlı düzlərə baxıb yanırdı. Aşıq Şəmşir yazıb, bizim ellər əlində şam səni gözlər. Ya burada o bizim misrasında da yazıb, şam çıraqla gəzər səni söhbət var ortada. Bax, şama üç dəfə müraciət var orada, Aşıq Şəmşirdə şama müraciət var dəfələrlə. Həm də Səməd Vurğuna müraciətlə yazılıb. Şamı sadəcə olaraq Səməd Vurğunla bağlı olaraq obrazlaşır və işlərə bilir ortada. Sonra Şam obrazına Səməd Vurğunla müraciət edib və Hafizlə müraciət edib. Qayıdıram məsələnin sırf psixoloji tərəfinə. Bu şeirlərdən ən çox tez yadda qalan Səməd Vurğunla Aşıq Şəmkirdir. Hafizi yadda saxlamaq çox çətindir. Mən bu misal gətirməkdə məqsədim ondan ibarətdir ki, burada Azərbaycan şeirinə müraciət olub. Niyə Azərbaycan şeirinə Azərbaycanda İlqar Fəhmi deyir, o yazıb deyir, 6 yaşından 70 yaşına qədər hamı bilir. Adama bir sual çıxır, niyə yadda belə tez qalıb, niyə biz bunu asanlıqla hafizəmizdə saxlaya bilmişik? Səndim, amma onun sırf psixoloji tərəf var, bu da ondan ibarətdir, gərək adam hər hansı bir şey yaxşı anlaya, onun sonra yaxşı yadda saxlama olur. Ondan sonra da çox asan ifadə eləmək mümkündür. Demək, insan hafizəsindən ötürmüş materialların hamısı anlamadan asıldı. Və bu günlərdə biz Aşıq Şəmşir və Səməd Vurğunu gündəliyə gətirdik və onun yaratmış olduğu psixoloji üzərində dayananda belə məlum olur ki, bunları işlətmiş olduğu danışıq leksikası olduqca cana yaxındır. Aşıq Şəmşirin yaradıcılığında da, Səməd Vurğunun yaradıcılığında da fikri reallıq, hamısı real gerçəkliyə sırınıb. Və ona görə də bu sırınmanın içərisində bədii yaradıcılıqla bağlı olaraq insanın psixoloji dəyişə bilib ortada. Tamamilə yaradıcılığın bir yerində Aşıq Şəmşir görsənib, yaradıcılığın digər yerində hesab edərək Səməd Vurğun görsənir. İnsanlar arasında ünsiyyətin yaranmasında ilkin obrazlı fikri ifadəsi səslə yaranır. Aşıq Şəmşirin mən burada Güllü Qafiyə adına bir saz havası var. Onun psixi obrazını yazmışam. Bax, hamı burada saz çalanda diqqətlə qulaq asır. Saz havalarında kəsik-kəsik havalar çox az aldılar. Amma Aşıq Şəmşirin bu Güllü Qafiyəsini diqqətlə qulaq asırsa görsən,
dediği sözü yarım tonla ya ton yarım sesinle kese olsa da ortada. Yani Aşık Şemşir söze uygun olan sesi sazın dilinde tamamlayabilir ortada. Bak Aşık Şemşir'in dühalığı ve dahiliği buradan ibarətdir ki, o sadece şahide öldü. O eyni zamanda sazın, sözün ve sesin sadece belə deyelim, bir obrazını bir yerde birleştirebilir ve gerçek dünyaya ünsiyyətini çatdırmağı bazarı ortada. Verdiği yaracılık söhbəti gelenden Ham Freyre müraciət edilir de psixanalizin vasitəsini izah edirlər ortada. Bir çox maraqlı tərəf ondan ibarətdir ki, psixi enerjinin daşıyıcı sifətlər. Yəni Aşıq Şəmşirin də, Səməd Vurğunun da əsərlərində sifətdən çox istifadə edilən ikinci bir nitq hissəsi yoxdur. Bunlar sadəcə olaraq psixi enerjinin daşıyıcılarını gündəliyə gətirməkdə həm də yaradıcılıq fəallıqlarını motivləşdirə bilirlər. Çünki yaradıcılıq fəallığının məhsulları hər kəsində fərqlidir. Amma motivləri eynidir. Sifətlərdən istifadə ediblər, stimullaşdırıblar, nəticədə ortaya çıxan mədəniyyət məhsulları olduqca zəngin, emosional və xalqa yaxın bir şey olur. Sağ olun. Biz bura gəldik və əlbəttə biz rəsimləri gördük və mən istəməzdim ayıram poeziya, sonra aşıq sənətini. Çünki ümumiyyətlə istəyir incəsənət, istəyir poeziya, istəyir musiqi bir istiqamətdə həqiqəti axtarırlar. Və böyük dahi Leonardo da Vinci-nin sözü var, deyir ki, rəngkarlıq poeziya dansı ki sən görürsən, poeziya isə rəngkarlıq dansı sən eşidirsən. Həqiqətən də bunlar bir kompleksdir bir şeylər və sənətdə ən çətin portret janrıdır. Və burada Heydər Əliyevin mənim portreti var. Ümumiyyətlə Heydər Əliyev 69-cu ildən Azərbaycana gələndən dövlətin siyasəti var. Dövlətin siyasəti mədəniyyət və incisənətidir. Çox sağ olun. Xoş iqbal məni. Bəxt məni bu yerə qonaq göndərdi. Gedirəm, yaman da ayrılıq dərdi. Demə Səməd Vurğun gəldi gedərdi. Unutmaz bu aba, bu mahal məni. Xoriyyatın ox sözü qəlbimə dəydi. Büküb qamətimi, qəddimi əydi. Bildirsin də bir ay payızda bəydi. Darı sümbülündən yetənə kimi. Şəmşir gərək, mərd ocağın qalasın. Hər kəs çəkə öz dilinin bəlasın. Qoy səni şir yesin, şir parçalasın. Türkü kölgəsində yatana kimi. Thank you.
Ah!